İnsanlıq yaranandan bəri var olan ən qədim peşələrdən biri, ən çətin anlarda ağlımıza gələn ilk ad – həkim. Həkim olmaq insan ömrünə toxunmaqdır. Həkim olmaq bəzən bir nəfəsin, bir ürək döyüntüsünün keşiyində dayanmaqdır. Hər gün ağ xalatını geyinib, dərdin, göz yaşının içindən keçmək, həyatla ölüm arasındakı o nazik xəttin üstündə dayanmaq və heç bir zaman bezdim deməməkdir həkimlik. Onlar həyat yoldaşı, ana, ata, övlad olsalar da, hər şeydən əvvəl insan həyatını qurtarmaq üçün var olan fədakar əllərdir. Bugün tibb artıq başqa zirvələrdədir. Müasir texnologiyalar, ən yeni tibbi avadanlıqlar artıq insan sağlamlığının keşiyindədir. Amma bir şeyi heç bir texnologiya əvəz edə bilmir. O da həkimin ürəyi, həkimin vicdanı, həkimin əli. Bugün burada Naxçıvan səhiyyəsində çalışan hər bir həkim, tibb bacısı, laborant, texnik yalnız bir peşəni deyil, bir ömürlük andı daşıyır. Və biz bilirik ki, onların hər gün gördüyü iş sadəcə iş deyil, ən böyük fədakarlıq, ən müqəddəs borcdur. Ömrünü insan həyatına həsr edən ağ xalatlı qəhrəmanlar, bayramınız mübarək. Siz varsınızsa, ümid var. Siz varsınızsa, həyat davam edir.